2018 yılın birinci rübünde əlillik təyinatlarının sayında ümumi artım müşahidə olunub. Bu artım xüsusilə birinci grup əlillikdə nəzərə çarpıb. Artımın səbəblərinin araşdırılması məqsədilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində işçi qrupu yaradılıb. Qrupun yaradılmasında məqsəd bu sahədə saxtakarlıqların aradan qaldırılması və əlilliyin doğrudan da hüququ olan şəxslərə verilməsi istiqamətində mexanizmlərin təkmilləşdirilməsidir. Burada iki hədəf qoyulub. Bir, mövcud belə deyək də, hüququ olmayan şəxslər hansılar ki, əlillik əldə ediblər, onları müəyyənləşdirmək, onların əlilliklərini ləğv etmək, eləcə də onlara ödənilmiş artıq dövlət vəsaitlərinin geri bərpa olunmasını təmin etmək. İkinci məsələ isə bu sahədə olan boşluqları müəyyənləşdirərək ortaya çıxartmaq və onların bir daha təkrarlanmaması üçün tədbirlər görməkdir. Bu tədbirlərə qanunvericiliyin, normativ hüquqi aktların təkmilləşdirilməsi, eləcə də əlilliyin təminatında informasiya kommunikasiya sistemlərindən istifadənin genişləndirilməsi daxildir. Bura daxildir bir çox xəstəlik növləri üzrə, məsələn, Səhiyyə Nazirliyində bildiyiniz kimi müəyyən reyestrlər var. Müəyyən xəstəliklərin reyestri var. Həmin reyestrlərin təkmilləşdirilməsi, o reyestrlərin nazirin çıxışının təmin edilməsi. Eləcə də əlilliyi olan şəxs barədə göndəriş bizə göndərilərkən həmin xəstə barədə ən azı 3 illik dövr üzrə xəstəlik tarixçəsinin bizə elektron ötürülməsinə söhbət gedir. Bu da ki, Səhiyyə Nazirliyinin müvafiq bazanın yaradılması, o sahədə müvafiq işlərin görülməsini tələb edir. Bu hər iki nazirin işçi qrupu birlikdə işləyərək birinci qrup üzrə risk qrup xəstəliklərə müəyyənləşdirilmişdir. Bura bir neçə kateqori xəstəliklər daxildir. Məsəl üçün, göz xəstəlikləri, hansı ki, xüsusi çəkisi çoxdur, onkoloji xəstəliklər, eləcə də hemodializ xəstələri və bu kimi xəstəliklər daxildir. Hər iki işçi qrup araşdırmışdır və araşdırmanın nəticələrinə əsasən əsassız göndərişlərin formalaşdırmanın nəticəsində əlillik təyinatları aparılmışdır. Bu hallar müəyyənləşdirilmişdir və həmin şəxslərə təyin edilmiş əlillik dərhal dayandırılmışdır. Araşdırma tədbirləri hələ ki davam edir. Bu tədbirlər yekunlaşdıqdan sonra saxta əlilliklə bağlı konkret rəqəmlər ictimaiyyətə təqdim olunacaq.